Ermənilər Cəbrayıl rayonunun Əmirvarlı kəndi ərazisində 8 yaşlı olan Şərq Çınarına məhv ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdiri Mehman Nəbiyev bildirib ki, ağac 1974-cü ildə xüsusi qorunma statusu alıb. İşğal zamanı ermənilər Qubadlı, Cəbrayıl, Füzuli və Zəngilan rayonlarında 35 belə Şərq Çınarı olub. Şərq çınarı növünə məxsus ağac, diametri 270 sm, yaşı isə 800 ilə yaxın olmuşdur. Bu ağac, yəni bildiyiniz kimi bu regionda, bu bölgədə xüsusilə nadir növlərdən biri olub. Yəni dünyada belə təbii halda bitən regionlardan biridir. Bizim bu Cəbrayıl, Zəngilan, Qubadlı rayonları. Bu indi gördüyümüz pöhrələr həmin kəsilmiş ağacın yəni yeni düzərtiləridir. Yəni ağac özü indi yoxdur, məhv olunub. Yəni yaxından da görsünüz, yəni yandırılıb, kəsilib, 800 il yaşı olan ağac məhv edilib. Yəni kökündən də, onun kökün də hətta belə deyə gördüyünüz kimi yandırıblar ki, yəni tamamilə məhv eləmək məqsədi daşıyıb. Müdafiə